Hər kəsə salam, mənim adım Səbuhi, 21 yaşım var, Azərbaycan Texnik Universiteti 4-cü kurs tələbəsiyəm. Uşaqlıqdan bəri uzaq görmədə çətinliklər çəkirdim. Öz yaxın dostumun, ailə üzvlərimin tövsiyəsi ilə və nəticəsini gördüyüm üçün Gülşən xanıma müraciət elədim, məni əməliyyat etdi dünən. Hal-hazırda görməm 100%-in üzərindədir deyə bilərəm. Və qətiyyətlə hər kəsə tövsiyə edirəm.